Telestadion səhifəsinə yazırlar, siz də yaza bilərsiniz, hörmətli tamaşaçılar. Əhəd Dadaşov yazır, mən Masallı rayon Qəzvinoba kəndindən sizin verilişi hal-hazırda izləyirəm. Məncə, Arsenal Evertonu 2-1 hesabı ilə məğlub edəcək. Bu, tamaşaçımızın fikri idi. Təşəkkür edirik proqnozunuzu səsləndirdiyinizə görə. Hörmətli tamaşaçılar, sizin də hansısa maçla bağlı fikirləriniz varsa, yaza bilərsiniz Telestadion səhifəsinə. Bayaq da qeyd elədim, burada tək biz danışmayacağıq. Eyni zamanda Tahir Mirzə ilə əlaqə saxlamışıq və Tahir Mirzə də Almanya Bundesligasından çox maraqlı bir maç haqqında öz proqnozunu səsləndirəcək. Keçid alaq Tahir Mirzəyə, görək o nə düşünür, qayıdacaq. İstərdim. Hamburg Şalke oyunu haqda onu söyləmək olar ki, Hamburg son oyunlarda özünü yaxşı tərəfdən göstərə bilməsə də komandanın meydanı məğlub tərk etməyəcəyini düşünürəm. Şalke düz bu mövsümə çox yaxşı başlayıb. Səfərdə qeyri-sadi çıxış etsə də ev qələbələri hesabına 3-cü pillədə qərarlaşıb. Hamburg isə 10-cu yerdə qərarlaşmasına baxmayaraq, o da Şalke kimi evdə qeyri-sabit çıxış edir. Şalkedən fərqli evdə qeyri-sabit çıxış edir, amma ümumilikdə turnir cədvəlində mövqe heç də yaxşı deyil. Amma prinsipal rəqib olduqlarını nəzərə alsaq, Hamburgun bu oyunda Şalkeyə boyun əyməyəcəyi daha real görünür. Düzdür, Hamburg ötən mövsümün hər iki oyununda Şalkeyi uduzub, ara bu dəfə sindromun qırılacağını düşünürəm. Bir də bu oyunda üç seçimi də etmək məntiqə uyğunluq. Mən bir maraqlı tendensiyanı müşahidə elədim bu geridə qalan dəqiqələr ərzində. Həqiqətən də biz bugün əsasən dayanırıq ki, bu həftə sindromlar qırılacaq. Belə deyək, bu həftə daha çox gözləntilər məhz bu nöqtəyi nəzərdəndir. Ona görə çox da riskə getməyin, sadəcə deyilən təxminləri də diqqətlə dinləyin, özünüz də analiz edin maçlara. Çünki belə olanda sözün əsl mənasında çətinlik yaradır bu futbol həvəskarlarına da.